Sələflər dünyada hər şeyin dadına baxmağı xoşlamazdılar. Nə təzə şey çıxdı, onu əldə edeyim. Nə gördü, geyib onu alır. Nə ürəyinə düşdü, nə istədi, ardınca gedir, mal toplayır, çalışır, onu əldə edəmək üçün. Sələflər bunu sevməzdilər. Niyə görə? Çünki kafirlər üçün qiyamət günü deyiləcək ki, siz dünya həyatında istədiyiniz hər şeyin dadına baxdınız. İndi isə sizə ahirətdə pay yoxdur. Və Ömər radiyallahu anh Peyğəmbər sallallahu aleyhi ve sellem'i görəndə ki, yəni yatır, o yatdığı yer bədəninə is salmışdır bir tərəfinə və Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, səni ağladan dənir, nə üçün ağlayırsan? Deyir ki, Rasulullah, Kisra və Qeysar yaişəni fi məyişəni fi min naimin Kisra, yəni Fars imperatoru və həmçinin Qeysar, Rum imperatoru. Onlar necə yaşayırlar, necə vəziyyətdədirlər, amma sən isə bu haldasan. Yəni onlar baxmayaraq ki, batil yoldadılar, Allaha şirk qoşurlar, batil bir dindədirlər, amma sən Allahın rəsulusan, haqqın üzərindəsən, sənin yaşayışın, sənin halın başqa cürdür. Və onda Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Ulaykə qovmun uccillət ləhum tayyibətun. Bunlar elə görmürlər ki, onların pak şeyləri onlara dünyadaykən tez verilmişdir. Həqiqətdə isə bu əslində onlar üçün bir zərərdir.